Aleyküm selam ve rahmetullah berekatuhu. Kardeş, böyle bir hadis bade soruşur. Demel Ayşe radıyallahu anh'ın rivayet edi ki, yani Ayşe radıyallahu anh'a deyir ki, Allah Resulü iki rükette namazlar var ki, onun ikisini heç vaxtı nə gizlidir, nə aşkarı tərk eləməmişdir. Birinci, sübh namazından sübhün fərzdən əvvəlki iki rükət, ikinci də əsr namazından sonraki iki rükət. Yəni bu hansı deyir namaz nəzərdə tutulur? Axıcan bu namaz, yəni əsrdən sonra iki rükət namaz nəzərdə tutulur və bu hədis barədə belə deyim İslam fəqihlərində ixtilaf var. Düzdür, indi ola bilər mən burada tam dəlilləri tam təfsilatlı şəkildə açıb ağartmayaq, yəni tam təfsilatlı şəkildə bəyan eləmək. Yəni sadəcə olaraq burada əsrdən sonraki iki rükət namaz nəzərdə tutulur və bu iki rükət barədə də İslam fəqihlərində ixtilaf var. Yəni ixtilaf ondan ibarətdir ki, bəziləri deyir ki, bu iki rükətli namaz o sünnə namaz deyil, o nafilə namazıdır. Yəni nafilə namazıdır ki, insan əsrdən belə deyim də gün saralmağa doğru gedənə qədər, yəni nafilə qıla bilər bu baxımdan. Və çünki bu barədə sünnə, rahib sünnəsi olması barədə belə deyim ki, dörd məzhəbdə ittifak var ki, bu rahib sünnəsi deyil. Çünki rahib sünnə namazlar İbn Ömər radiyaların rivayətində gəlib, bir rivayətdə 12 rükətdir, bir rivayətdə 14 rükətdir və heç birində də əsrdən sonraki iki rükət, yəni yoxdur. Onlar hansılardır? Onlar deməli, zöhrdən əvvəlki iki rükətdir. Yox, əstəğfurullah, sübhdən əvvəlki iki rükətdir. Zöhrdən əvvəl iki-ikidir və sonra iki bir rivayətdə də yəni dörddür. Yəni bu 12-14 bu ilə götürülür. Sonra deməli əsrdən yox, məğribdən sonra iki rükət, bir də işidən sonra yəni iki rükət. Bax, bunlardır. Bunlardır. Və bu ibadətlər də yəni həmən o ratib sünnəyə yəni daxildir. Amma əsrdən sonrakı o hədis barədə isə alimlər deyir ki, bu nafilə ibadətidir. Və bəziləri dedi ki, bu ibadət, yəni əsrdən sonra qılınan ibadət, yəni iki rükət namaz, o deyir, Xəndək döyüşü günündə, deməli, Ummu Sələmə radiyallahu anhənin evində qılınan namaz idi. Yəni Ummu Sələmə radiyallahu anhə deməli, görür ki, Allahın Rasulu əsrindən sonra başlayır bu sünnətləri, namazları qılmağa və Ummu Sələmə deyir ki, ya Rasul, bu nə namazdır? Allahın Rasulu deyir ki, bəs deyir, Allah Subhanahu taala müşriklərlə lənət eləsin. Yəni onlar Xəndək döyüşündə yəni mənə məşğul edilər, yəni sünnələri qırmağa qoymadılar, yəni vaxt vermədilər və həmən onların qəzaları idi qılırdı. Yəni bunu bu cürdə deyənlər də var və eyni zamanda da qeyd etdiyimiz kimi onu nafilə ibadətlər, nafilə namazdır deyənlər də var. Yəni ratib sünnəyə, yəni bu şamil, yəni olunmur. Bu ratib sünnəyə şamil olunmur. Bu nafilə ibadətinə şamil olur. Hansı ki bu barədə də deməli Allahın Rəsulunda hədisi var ki, zöhürdən sonra və əsrdən sonra bir vaxta gəlib əsrdən əvvəl, yəni dörd rükət namazı hifz edərsə, bu da ayrıca, yəni sünnə nafilə ibadətlərdir. Yəni ratib sünnə deyil. Yəni ona görə bu hədis əsrdən sonra qılınan bu iki rükət barədə, yəni müasir alimlər ona ratib sünnə deməyiblər. Ratib sünnə deməyiblər. Sadəcə səhih hədis gəldiyindən dolayı deyiblər ki, bəli, istəyən adam yəni qıla bilər. Amma bəziləri deyib ki, bu Allahın Rəsuluna xasdır. Çünki Allahın Rəsulu bu rivayəti, iki rükət rivayətini və deyir ki, Allahın Rəsulunun ev əhli, yəni Ayşə radiyallahu ənhədir rivayət edib və bu da Muhammed s.ə.və xas da ola bilər. Yəni bu cür deyənlər də var. Yəni hər bir halda, yəni daha doğrusunu Allah bilir. Yəni bu ratib sünnə namazlarından deyil, yəni nafilə ibadətlərindəndir və insan bu hədisə əsasən yəni onu qıla bilər.